Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir HTV çıxıb. Zəhmət olmasa videoya sonradaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətrafı tam yaşayışdır. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində. Mərkəzi yoldan 100 metr məsafədədir. Sənədi də torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Sağ tərəfdən zirzəmisinə və evin arxasına keçid mümkündür. Qiymət 68 min manat. Ətrafı da tam yaşayışdır. Kanalizasiya sistemi mərkəzidir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Bura evin dəhlizi. Solda mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda hamam və sanitar qoşağı. Dəhlizin sonunda solda bir yataq otağı. Sağda ikinci otaq. Və girişdə dəhlizdən sağda qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunubdur. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində, mərkəzi yola yaxın məsafədə, 2 sot torpaq sahəsində 3 otaq həyət ev satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 68 min manat. Real alıcıya endirim mümkündür. Kommunal və kombi xətləri çəkilib, kanalizasiya sistemi də mərkəzidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.